Her şey kaydasındadır, her şey yolundadır, çok sağ olun, mayaklandırıcı, dikkatinizce mutlarıq. Her şey yolundadır, ağır xəsarətimiz yoxdur. Səfirliyi dəvət etdilər, lakin biz onu qəbul etmədik. Çünki Raşidxan arxasında bizim bayrağımız uğurlanmışdı sırağa gün. Biz dünlə getdik, səfirliyə dedik ki, biz Raşidxan arxasında dayanmayacaq. Dedik ki, narahat olmayın, bayrağımızı yandıra bilməzlər, polis ona qarşı durma. Necə lazımdır qarşı duracaq. Biz də ona güvənərək getdik səfirliyin içinə, yəni həyətinə və polisə yaxınlaşdıq. Polislə danışdıq. Polis dedi ki, onlar sizin bayrağınızı yandırsa da biz onunla müdaxilə edə bilmərik. Onlar protestodurlar və biz də o tramvanı yaşamaqdansa ölməyimiz daha məsləhətlidir. Çünki səfirlik dedi ki, biz də onların bayrağını yandıracağıq. Bayraq, onların bayrağını yandıran 1000 dənəsini yandırdı. Nə fərq var? Ondan bir dənə bayraq gözümün qabağında. Acizə videolarda görürük, bizim ürəyimiz patlayır. Təsəvvür edin, Raşadxanın arxasında 100-50 metr qabağımızda öz bayrağımız yanır. O Raşadxanın arxasında ürəyimiz patlayır. İnsanlar fərqli düşünür. Düşünürlər ki, biz də onların bayrağını. Ya biz də belə düşündük, 4 dostum. Mən tək çıxdım, sonra da 3 dostum da mənə qatıldı ki, biz səni tək buraxmarıq. Necə oğulların qanları var, o bayrağı edən oğulların qanlarıdır. Biz onların qanlarını özümüzə haram qılmarıq. Biz deməli 10 nəfəri bir arada tutduq, 10 nəfərə hücum çəkdik. Sonra gördük ki, 10 nəfəri necə lazımdır döydük, başları yarıldı, maşınlarını minib qaçıqda isə maşınlarını parçaladıq, qapılarını sındırdıq və bir də gördük 50 nəfər talpa gəldi üzərimizə və biz də bir Azərbaycan əsgəri deyək də, çünki bizə o müqəddəs görəv qismət olmadı. Avropada indi qismət də həyat, heç kim öz həyatını çizmir ki. Bu hərəkətimizdən özümüzə bir damcı da olsa əsgər haqqı verməyə, yəni haqlıyıq məncə. Bir Azərbaycan əsgəri kimi qaçmadıq. Azərbaycan oğulları nə qədər insan gəlir gəlsin, qaçan yerdə videosu olmamalı idi. Ona görə vuruşduq məcbur. Və sonra polislər gəldi. Polislər gəlməsəydi, bəlkə də indi çox üzücü bir hadisələr olar. Amma son nəfəsimizə qədər vuruşduq. Vəziyyətimiz çox pis idi o anda. Huşumuz yerində deyildi. Yəni, nəfəs almağa belə taqətimiz yox idi. Yəni, ayağa duracaq belə halımız yox. Bizi parçalamışdılar, bizi qıraqlara səpələmişdilər 50 nəfər. Qardaşlarımız səfirliyin içində idilər, Raşidxanın arxasında polislər olaraq çıxmağa icazə vermədilər. Bizi üzdən odur, qardaşlarımızın rəyi patlayırdı ki, yəni, biz orada vuruşuruq, döyülürük, amma onlar çıxa bilmirlər. 15 nəfərini həbs etdilər, qalanları qaçdı. Amma yəni, biz yavaş-yavaş adreslərini əldə edirik. Yəni nə qədər? 30 ildir biz onların vəhşiliklərinə şahidik. Yəni artıq bəs deyilmi sizcə? Yəni biz də bir şey etməliyik. Biz heç bir hüquqi yolla gözləntimiz yoxdur. Çünki yetərincə hüquqi yolla 30 ildir. Doğrudan da onların haqq etdiyi cavabı vermək lazımdır. Bəziləri yazır orada, ay erməniyə döyürlüyü utanç vericisi nədir? Məncə yəni erməninin qabağına çıxmaq üçün ürək lazımdır. O boyda erməninin qarşısına, o boyda erməninin qarşısına diş dayanmağa, onların dediklərini etməməyə. Çoxsa olsa ora yazanların 99%-u, yəni elə bir vəziyyətə düşsəydi, orada yalvaracaqdı da, Azərbaycanı da söyləyəcəkdi, mən bundan adım kimi əminəm. Bəli, Rizvan Aslanov, Eldar Mirzəyev, Əbülfəz Mirzəyev, Cahandar Zahidov. 10 nəfəri paramparça etmişik. 10 nəfərin sifəti demək olar yoxdur. Bu yarım qalmayacaq.